Mən Əhmədov Fuad, belində qrejadan əziyyət çəkirəm. 4-cü, 5-ci fəqərələrin yırtığı idi, 11-ci və 15 mm idi yırtıqların məsafəsi. Çox klinikalara özəl dövlət gəzdim. Açığı deyim, hamısı əməliyyat dedilər, yəni sağala bilmərsən, müalicə ilə ola bilməz dedilər. Yəni çox ağır idim həqiqətən də, yəni dayana bilmirdim, gecə sinir ağırlığına dayana bilmirdim. Plus da dizdən aşağı topuğa kimi ağrılar verirdi. Yəni heç cür dərmanlar belə sakitləşdirilmirdi. Sağ olsun bioloji təbəbə də gəldi, Nuriyə doktorun qəbulunda oldum. O da öz növbəsində müayinə, müalicə elədi. Hal-hazırda çox şükür ki, ayağa qalxa bilirəm, rahat bir şəkildə gəzirəm. Yəni ağır yük götürmək icazə verilmir. Sadəcə əvvəlki dövrdən fərqli olaraq, yəni ayaq üstə rahat bir şəkildə gəzirəm, hərəkət edirəm, otururam, qalxıram. Yəni çox sağ olsun, minnətdaram, Allah razı olsun. Yəni ilgiləndilər, maraqlandılar. Təşəkkürümü bildirirəm. Pasiyent bizə 3 həftə əvvəl bel ağrıları ilə müraciət etmişdi. Müraciət edəndə, yəni tərs elədiyi bir ağırlıqdan sonra belində kəskin ağrının başladığını söyləyirdi və əsasən də belindən sağ ayağına gələn ağrı kəskin idi, uyuşma, keyməsi var idi və xəstənin demək olar ki, oturub durması, yeriməsi, ayaq üstə qalması çox çətin idi. Pasiyent maqnit rezonans müayinəsindən keçib gəlmişdi. 4-cü, 5-ci bel fəqərəsində böyük ölçüdə bir 11 mm bir yırtıq olduğu aşkarlanmışdı və sağ sinir kökünə kompresiya var idi. Eyni zamanda digər disklərdə də minimal sürüşmələr və protruziyalar var idi ki, yəni bunlar o qədər də pasiyentə ağrı verməsə də artıq orada da degenerasiya zədələnmələr var idi. Belə deyək, pasiyentə ilk öncə sinir kökünün kompresiyasına və vəziyyətinə görə özü də neyrocərrahlarda olmuşdu. Əlbəttə ki, vəziyyətinə görə əməliyyat tövsiyə olunmuşdu. Sadəcə olaraq pasiyent israrla əməliyyat istəmədiyini söylədi. Yəni, biz özümüz də pasiyentlə söhbət etdikdə növbəti hətta əməliyyatdan sonra belə digər disklərdəki problem üçün müalicə olunmasını bildirdik və pasiyent israrla əməliyyat istəmədiyini söylədi və biz də kurs müalicəyə başladıq. Burada müalicə kursunda əsasən inteqrativ tibbi müalicə üsullarından, yəni homosiniatriya dediyimiz üsulu tətbiq elədik və yanaşı olaraq fizioterapiya və reabilitasiya üsullarını istifadə etdik. Belə deyək, artıq bir neçə gündən sonra ilk vaxtlardan İlk başlayanda düzü ki, xəstənin dinamikasını izləyəcəyimi də söyləmişdim ki, yəni gedişat görək bizi hansı tərəfə aparır. Şükürlər olsun ki, artıq bir neçə gündən sonra pasiyentin vəziyyətində xeyli yaxşılaşma hiss olundu. Yəni prosedura artıq rahat gəlib gedə bilirdi və biz də dinamikada getdikcə yaxşılaşmanı gördük. Burada əsas istifadə etdiyimiz müalicə üsullarından drenaj detoksikasiya, homosiniatriya, neural terapiya kimi müalicə üsullarını istifadə etdik. Burada belə deyək, fəqərarası disk yırtıqlarında deyərdim ki, ən unikal müalicə üsullarından biri də homosiniatriya üsuludur ki, hazırda mən bu proseduru icra edəcəm. Səhv eləmirəmsə bugün 10-cu prosedurumuzdur, eləmi? Bugün 10-cu seansımızdır. Artıq xəstənin vəziyyətinin yaxşılaşmasını nəzərə alaraq, belə deyək, xəstəyə müəyyən bir ara fasilə verəcəyik. Çünki artıq pasiyentin həyat keyfiyyəti yaxşılaşıbdır, işinə normal gedib gələ bilir, oturub durması rahatlaşıbdır. Yəni, demək olar ki, beldə olan ağrılar götürülübdür, ayaqda ara bir ağrılar olur. İnşallah ki, zamanla bu da keçib gedər. Və əlbəttə, xəstə bu kontrol, belə deyək, müayinə üçün çağırılacaq. Ev üçün mütləq reabilitasiyon tədbirlər vacibdir, hansı ki, özü evdə icra edə biləcək və inşallah ki, zamanla növbəti kursumuzda da vəziyyətin daha da yaxşı olmağını görəcəyik. Və bu gündə homosiniatriyanın 10-cu prosedurunu icra edəcək. Dediyim kimi, böyük ölçülü yırtıq 4-cü, 5-ci bel fəqərəsində olsa da, digər fəqərələrdə də zədələnmə var, degenerasiyalar var. Hansı ki, bunlar da yəni pasiyentin gələcəkdə bu cür problem üçün risk daşıyır. Və burada istifadə etdiyimiz preparatlar biotənzimləyici preparatlardır.
Hansı ki bu preparatlar bir-birisində diskin qidalanmasını yaxşılaşdırır, sinir keçiriciliyini bərpa edir və zamanla daha da yaxşı diskin belə deyək qidalanmasını yaxşılaşdıraraq regenerasiyanı sürətləndirir. Yəni bərpa olunmanı əldə edirik burada əsas məqsəd. Burada isə icra etdiyimiz nahiyə diskin çıxıntısının bitdiyi toxumadır. Hansı ki disklər oradan öz qidasını götürür. Və burada da həm bütün zədələnmiş disklər götürüləcək və paravertebral olaraq hazırda istifadə etdiyimiz preparatlar Discus Compositum, Neuralgoreum Inhale, Limfamiazot və MD Lumbar. Yəni kokteyl şəklində bir şpritsdə paravertebral olaraq icra olunur. Sağ sinir kökünə kompresiya olduğu üçün ağrı sağ ayağa yayılır, irradiasiya edir və ağrının yayılma nöqtəsi ilə bir neçə nöqtədə həmin nahiyədən götürəcək. Arxa ilə gəlir, topuq yanla gəlir, deyə var. Arxa ilə bu hissələrinə. Burada da bioloji aktiv nöqtələrə icra olunur. Bu qədər profilaktik tədbirləri də mütləq həyata keçirəcək çəki azaldılmalıdır, həyat tərzinə diqqət etməlidir. Uzun müddətli oturaq həyat tərzi, uzun müddətli ayaq üstü bunlara mütləq əməl olunmalıdır, olmaz. Çünki bunlar fasilələrlə həyata keçirilməlidir və ilkin növbədə də çəki azaldılmalıdır ki, bel fəqərəsinə, onurğaya, oynaqlara düşən yük azalsın.